Hörmətli Time TV izləyiciləri, bugün təxminən yarım saat öncə Bakının mərkəzində, daha doğrusu Səməd Vurğun küçəsində ərazi olaraq isə Bakı Dövlət Sirkinin, Azərbaycan Dövlət Sirkinin qarşısında, yaxınlığında silahlı insident baş verib. Həmin insidentdə 3 nəfər güllələnib. 3 nəfər güllələnib və hazırda hadisə yerindəyik. Hadisə yerindən görüntülər təqdim edəcəyik. Yaralıları ərazidən götürüblər. Hazırda cinayətkarların, daha doğrusu atışma həmin hadisədə 2-3 nəfəri güllələyən həmin şəxslərin axtarışı davam edir. Biz isə sizinlə hadisə yerindən olan görüntülərlə davam edirik. Bax, gördüyünüz bu ərazi, bax, bu lentlə bağlanmış ərazi atışmanın baş verdiyi yerdir. Burada güllələməməz burada olub. Son məlumatlara görə 3 nəfər güllələnib və onların neçə nəfərin yaralı, neçə nəfərin ölü olduğunu tam rəsmi olaraq bilmirik. Məlumatsızlıq, rəsmi məlumatdan sonra bu barədə ətraflı məlumat verəcəyik. Hazırda siz həmin əraziyə baxırsınız və ərazi Dağıştan Nazirliyinin çevik polis alayı və polis qüvvələri ilə tam əhatə olunub. Xeyr, hələ ki səbəblər tam dəqiq bilinmir. Dağıştan Nazirliyinin mətbuat xidmətinin verdiyi məlumata görə hazırda araşdırma aparılır və ətraflı məlumat araşdırmadan sonra ilkin məlumat veriləcək. Bir daha xatırladım. Bura Dövlət Sirkinin yaxınlığıdır. Restoranın qarşısıdır və hadisədə 3 nəfərin yaralandığı haqqında ilkin məlumat verilib. Ərazi, bir daha qeyd edim ki, tam mühasirə alınıb və rəsmi açıqlama olduqdan sonra atışmanın silahlı insidentin səbəbləri haqqında daha dəqiq məlumat verə biləcəyik. Yayımı bəyənin, paylaşın, daha çox insana çatsın. Bəli, bəli, restoranın qarşısı tam qapı-qapı hissəsi bağlandığı üçün ilkin ehtimal budur. Hörmətli Time TV izləyiciləri, yayımı bəyənin, paylaşın, daha çox insana çatsın. Yeni qoşulan izləyicilər, son dəfə məlumat verim ki, hadisə Bakı Dövlət Sirkinin ətrafında, yaxınlığında baş verir və 3 nəfərin güllələndiyi haqqında ilkin məlumat var. Səbəblər hələ ki bəlli deyil, ətraflı məlumat verəcək. Növbəti yayımlarda görüşəcək sizinlə. Hörmətli Time TV izləyiciləri,
Biz sizinle yeniden canlı yayındayız. Mən Nurlan Cəfəri sizə yenilikləri, hadisə barədə ən son yenilikləri və xəbərləri sizə çatdıracağım və sizə bu qarşıda gördüyünüz minik maşınını təqdim etmək istədim. Bu maşın hadisə şahidlərinin bildirdiyinə görə həmin ateş açılan şəxslərin, zəhər çəkmişlərin maşınıdır və hadisə şahidləri bildirirlər ki, güllələnən şəxslər, yəni zəhər çəkmişlər məhz bu maşında olublar. Bu barədə geniş məlumat verməsə də hadisədə maşında olan şəxslərdən biri, daha doğrusu güllələnən şəxsin qardaşı açılıma verdi, qısa da olsa, yəni o bildirdi ki, güllələnən şəxs onun qardaşıdır, doğma qardaşı və onlar maşında olublar həmin vaxtı və o bildirdi ki, qardaşının vəziyyəti kafidir. Bax, bu hadisə elə məhz bu gördüyünüz görüş restoranının ətrafında olub, yaxınlıqda üzrəm qabağında olub. Bir daha yayıma gec qoşulanların bir daha diqqətən çatdırım ki, hadisə barədə hələ ki ilkin məlumat, hadisənin səbəbləri barədə ilkin məlumat hələ ki yoxdur, rəsmi açıqlama yoxdur və Daşdan Naziri mətbuat xidməti hadisənin araşdırıldığını və ilkin məlumatın mediaya açıqlanacağını bildirib. Yayımı bəyənin, paylaşın, daha çox insan çatsın. Bu həmin söz gedən şəxs, az öncə bildirdiyim, o maşında olan zəhər çəkmişin, yəni güllələnən şəxsin qardaşıdır, özünün bildirdiyinə görə və o bildirib ki, onlar hadisə vaxtı, silahlı insident vaxtı zamanı həmin bu maşında, mini maşında olublar və o bildirdi ki, qardaşının güllələnsə də vəziyyəti kafidir. Hazırda hadisən baş verən ərazini Daşdan Nazirin əməkdaşları mühasirəyə alıblar və Azərbaycan Respublikası Baş Prokurorunun əməkdaşları ilkin məlumatlar toplamağa çalışırlar. Bu gördüyünüz sizə hadisənin baş verdiyi tam olaraq ərazini göstərməyə çalışacağım. Bu gördüyünüz ərazi, bu bağlanmış lentlə bağlanmış ərazi hadisənin baş verdiyi ərazidir. Yaman çox özgürsə, axı mən özgürmədim. Hadisənin baş verdiyi ərazidir. Həmin ərazi lentlə bağlanıb, bu gördüyünüz qarşıdakı maşının qarşısında olub, amma zəhər çəkmiş şəxslər, güllələnən şəxslər məhz bu maşında olub. Ünvan Bakı Dövlət Sirkinin yaxınlığı, daha doğrusu görüş restoranının qarşısı. Növbəti hörmətli Time TV izləyiciləri, növbəti yayımda sizinlə görüşəcəyik. Yeni bir məlumat olduqca sizə hadisə yerindən məlumat çatdıracaq. Yayımı bəyənin, paylaşın, daha çox insan çatsın. Növbəti yayımlarda görüşəcəyik. Çək, yaradını çək, içini çək, mədətini çək.
Efirə yeni qoşulan və məlumatda verdiyi məlumatları yanlış anlayan, daha doğrusu anlaya bilməyən izləyicilərin bir daha diqqət çatdırım ki, ölüm hadisəsi olmayıb, güllələnən şəxsin vəziyyəti kafidir.